Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Kardeş Sovye deyir ki, bir de kardeş İslam'da qonaq getmek, kabul etmek edepleri hakkında nesiyet ederdiniz. Bir Müslüman kadının veya kişinin qonaq sevmesi ne derecede düzgündür? Günümüzde hatta Müslüman kardeşler belə bir meseleni problem edirlər. Bu meseleni problem edirlər. Qohumlara gediş gəliş azalır. Gəlməyənlər sumkanı bahane edir. Qonaq qəbul etmək istəməyənlər 200-300 yemək hazırlaya bilmir deyə istəmir. Qonaq gəlsin, beləcə münasibətlər soyuyur. Deməli 200-300 yemək hazırlaya bilmir deyə istəmir qonaq gəlsin, beləcə münasibətlər soyuyur və s. Ümumiyyətlə, əgər biz şəriətimizə baxsaq, sünnəyə baxsaq və görərik ki, həqiqətən də qonağın haqqı böyükdür. Çünki 3 gün, əgər bir insan başqa bir yerə bir qardaş ilə qonaq gedibsə, təbii ki, 3 gün həmin o qonağın yəni haqqıdır və 3 gündən sonra isə yəni sünnə sayılır. Və qonaq qəbul etmək, təbii ki, və qonağı sevmək dindəndir. Çünki insan Allah üçün elədiyi hər bir əmələ görə savab qazanır. Təbii ki, burada da şəriət, yəni qonağından gedir. Yəni dinə muvafiq olan qonaqdan gedir. Çünki bəzi insanlar var ki, insanların qonaqpərvərliyindən istifadə edib, yəni belə deyim, həyasızcasına evinə soxulur. Hətta həftələrlə vaxt olur ki, 10 günlərlə evindən çıxmaq istəmirlər və bu da təbii ki, ümumilikdə ədəbsizlikdir, əxlaqsızlıqdır. Yəni insanları zor qarşısına qoymaqdır. Və insan əgər həqiqətən də qonaq getmək, yəni səfərdə olduğu müddətdə qonaq olmaq məcburiyyətindədirsə, təbii ki, qardaşına qonaq kimi müraciət eləyə bilər. Misal üçün insandır səfər səbəbiylə, yəni ləbud halda İnsan səfərə gedir və orada təbii ki, ehtiyacı var ki, qonaq qalsın. Ola bilər pulu, parası yox və digər və yaxud da ki, qardaş özü həmən insanı qonaq çağırıb, onu bir neçə gün qonaqlıqda saxlamaq üçün. Bu baxımdan təbii ki, əgər insan ya qonaq gedibsə, ya da qonaq çağırılıbsa, o qonağın haqqı şəriətdən ödənilməlidir. Şəriətin ödənməlidir və bu da alimlər deyir ki, necə hədislərə əsasən 3 gün müddətində olur. 3 gün müddətində qonaqlar yedizdirilir, içizdirilir və gecələməyə yer verilir. Amma 3 gündən sonra isə artıq sünnə olur. Yəni sünnə olur. Yəni belə deyək, artıq vacib olmur. Qonağı belə deyim, qonaqlıq vermək artıq vacib olmur. Və təbii ki, qonağı sevmək sünnədəndir. Qonağa xidmət göstərmək sünnədəndir. Qonağa qayğı göstərmək sünnədəndir. Və şərt deyil ki, bir qardaş ilə qonaq gedəndə şərt deyil hökmən 2-3 cür yemək qoyulsun. Bunu bahanə edib qonaq istəməmək düzgün deyil. Ayrıca bir cür, yəni gücü çatan bir şey də pişirib qardaşın qabağına qoymaq, əlhəmdülillə özü böyük bir Allahın rızasını qazanmaq üçün bir vasitədir, səbəbdir. Və bəzi hallarda görürsən ki, qardaş 2-300 yemək hazırlaya bilmirsə, yəni imkanı buna çatmırsa və bu baxımdan da qonaq da belə qəbul eləmək istəmir. Amma bu xatadır, bu yanlışdır. Əgər insan qonağı Allah üçün qarşılayırsa, vallahi ki, ən ucuz, yəni kartof qızardıb və yaxud da ki, ayrıca bir yumurta pişirib qarşına qoymağı özü belə bunu bacardığı budursa, olanı odursa, onun o Allah subhanahu taalanın rızasının savabını qazanır. Yəni, insan heç vaxt özünü gücü çatan şey yükləməli deyil. Əgər mən kasıbamsa, mənim evimə kimsə qonaq gəlirsə, vacib deyil mən gedim, nisiyyət alım, nə bilim, onu alım, bunu alım, sonra isə qonaqları özüm imkanlı kimi göstərib yola salım, sonra artıq qonaq gedəndən sonra
malın yiyəsi desin ki, ətin pulunu gətir, yağın pulunu gətir və vəsairə. Mən deyim, yoxumdur, olanda verirəm, nə mənə mazgımı xarab eləmişsən, yoxumdur, səbirli ol, filan besmiş. Yəni, bunlar lazım deyil. Və sonra isə pulu verə bilməyəndə də başlayırsan ki, mənə qalın lazım idi bu, gəldi 3 gün evimə qonaq gəldi, 100 manat xərcim çıxdı filan besmiş. Yəni, bunlar lazım deyil. Yəni, bunlar şəriətə müvafiq deyil, müxalifdir. İnsan nəyə gücü çatırsa və öz gücü çərçivəsində də bunu eləməlidir. Və onun da qarşısına evinə qonaq gələn insan ondan onun gücü çatmayan bir şeyi görmək istəmir. Yəni, əgər mən özüm hansı haldayamsa, mən öz halıma uyğun olaraq mən onu qonağı o cür qəbul eləməliyəm. Yəni, şəxsən bizim bir qardaş var, tanıdığımız bir qardaş vardı. Evinə qardaşlar gələndə, əlhəmdülillah, elə kartof qızardı, pendir, çörək qoyurdu. Əlhəmdülillah, heç kim də onun ondan artıq şey gözləmirdi. Çünki hamı bilir ki, qardaş kasıb qardaş, sadəcə o qardaş onu təmiz, səmimi qəlbin eləməsi hamını heyran aparırdı. Hamını heyran apardı. Hətta bəzi qardaşlar onun bu əməlindən təsirlənib çox əməllərini düzəldirdilər. Ki, bəli, yəni o qardaş bu cür insanı qarşılayır, olanını qoyur ortaya və hamı da onu belə deyim, bir mənalı olaraq qəlb xoşu ilə qəbul edirdilər. Ona görə şərt deyil ki, mən hökmən 300 yemək olmalıdır, hökmən bu olmalıdır, hökmən bu olmalıdır. Bu şərt deyil. Şərt olan insanın gücü çatan şeyi, yəni təmiz qəlblə Allah üçün eləsin və buna görə də savabın qazansın. Amma bax, bu cür biz özümüzü yükləməyimiz, yəni gücümüz çatmayan şeylərlə özümüzü yükləməyimiz səbəbi ilə də biz artıq qonaq qəbul eləmək, qohum-əqrabaya getmək, gediş-gəlişi artıq məhdudlaşdırırıq ki, yox, heç kim gəlməsin, qonaq gələndə mənim 100 manatım çıxır və s. Bu düzgün şeydir. Yəni, normalda sən evində günorta nə bişirirsənsə, axşamı nə bişirirsənsə, qonaq gələndə ondan da qabağına bir qab qoyursan, vəssalam, olanı nədirsə onu qoy və onun yanında fəxr elə, öyün. Yəni, çünki sən olduğun kimi görünürsən. Bax, bu da sünnə uyğundur. Amma insanın gücü çatmayan əməlləri eləməsi, sonra isə qonaqdan sonra heyfislənmək, nahaq elədim, mənə lazım idi və s. Bunlar həm insanı savabdan məhrum edir, həm də özü ayağını yorğana görə uzatmağına görə də sonra da bu cür əməllərin səbəbi ilə də borclanma yaranır və artıq borc sahibləri deməli bunu narahat eləməyə başlayır. Amma insan əvvəlcədən gücü çatan eləsə Allahın izniylə nə bir problem yaranar, nə bir sıxıntı yaranar və həmçinin də əlhəmdülillə Allah subhanahu taala da sevib və razı qaldı əməllərdən etmiş olar.